verilişin baş sponsoru Boş'un Azerbaycan'daki resmi distribütörü Kontakt.com. Verilişin sponsoru Villaroy & Boch mağazası. Salam əziz dostlar, bu həftə mənim mətbəxdə hər həftə olduğu kimi yenə də evinizdə bişirə biləcəyiniz gözəl reseptləri sizlərlə paylaşacağım. Əminəm ki, bugün sizlər üçün hazırlayacağım menüyü çox bəyənəcəksiniz. İlk öncə tez və asan hazırlanan ləzzətli badımcan qəlyanaltısı. Çox asan bir qəlyanaltı olacaq. Sadəcə olaraq badımcanları qovuracaq kərə yağında, qəşəngcana duzlayacaq təbii ki də. Biraz mayonez, şüt və isti qəlyanaltımız hazır olacaq. Ardıyca ana yemək olaraq badımcan, pomidor, biber dolması. Çoxlarımızın sevdiyi və məndən hazırlamamı istədiyiniz ballı tort. Artıq sonuncu qatımızı da tortumuzun üzərinə qoyduq və üzərinə də bol-bol krema eləyib, kənarlarını da kremlayırıq və demək olar ki, ballı tortumuzu bitiririk. Hə, hazırsanız, gəlin yaxın oturun, tortdan başlayaq. Bəli, əziz dostlar, bütün ərzaqlarımı ənənəvi olaraq önümə düzmüşəm. İlk öncə başlayacağıq təbii ki də ballı tortun xəmirindən. Onun üçün də mənə nə lazımdır? Balaca belə bir qazan lazımdır ki, altını açıram. 100 qram kərə yağı var burada. Bu da qaşıqla təxminən 3 dolu yemək qaşığı kərə yağı edər. Boşaldırıq gözəl bir şəkildə bizim qazanımıza. Qaşığı qəşəngcənə sıyırırıq ki, heç bir şey qalmasın. Orta alova alıram. Kərə yağı burada yavaş-yavaş ərisin. 3 yemək qaşığı da dolu bal əlavə edirəm bura. Və hamısını yavaş-yavaş qarışdırıram. Bir balaca altını açaraq bir-birinə gözəl bir şəkildə əriyib qarışsın. Artıq kərə yağı balın içində gözəl bir şəkildə qarışdı. Burada 2 çay qaşığı soda var. Yəni evimizdə hamısının emrində olan, yəni çay sodası. Bunu da əlavə edirəm 2 çay qaşığı bunun içində ki, bizim bu kərə yağı ilə balı köpürtsün. Artıq gördüyümüz qədəriylə proses başladı. Köpürmə gedir. Gözəl bir şəkildə köpürənə qədər bunu gözəlcə sodanı kərə yağında balda qarışdırır, həll eləyirik. Artıq gördüyümüz qədəriylə gözəl bir şəkildə köpürdü. Bunu qoyuruq biraz altını bağlayıb. Qıraqda yavaş-yavaş soyusun. Bu soyana qədər biz burada yumurtamız var, şəkər tozumuz var. Bir dənə əl çırpıcısını götürürük. 3 ədəd yumurtanı ilk öncə əlavə edirik bizim qabımıza. Gözəl bir şəkildə dağıdırıq onları ilk öncə. Və stəkan yarım şəkər tozu var. Bu da təxminən burada 250 qram şəkər tozu eləyər. Bunu da əlavə edirəm bizim yumurtamıza və gözəl bir şəkildə çırpırıq. O dərəcəyə qədər çırpırıq ki, bizim yumurtanın sarısı ilə şəkər tozu bir balaca ağarsın. Artıq gördüyünüz qədər ilə yavaş-yavaş yumurtanın bütövü ilə şəkər tozu qarışmağa başladı və yavaş-yavaş ağarmağa başladı. Buna qədər də buradakı elədiyimiz bizim soda, kərə yağı, bal qarışımı da artıq soyumağa başladı. Biz qaşıq içindən çıxardırıq ki, qaşıq bizə mane olmasın. Qoyuruq bir kənara və yavaş-yavaş bu qarışımı bunun içinə əlavə edirik. Bu qarışımı da gözəl bir şəkildə qarışdırdıq bir-birinə, qoyuruq bir kənara. Sıra gəldi çatdı bizim unumuza. Burada təxminən 800 qram un var. Bu da təxminən 4 stəkan un eləyər. Həmişə kimi dediyim kimi bunu ələkdən keçiririk. Heç bir artıq maddə qalmasın, həm də ki unumuz gözəl bir şəkildə bir-birindən ayrılsın. Yavaş-yavaş 2 addımda eləyə bilərsiniz bunu ki, heç bir yeri çirkləndirməyək. Bilirəm ki, yəni, məndən ballı tortu çox istəmişdiniz hazırlamağımı. Yəni, fərqli-fərqli reseptlər var. Mən bugün hazırladığım ballı tort çox yumuşaq bir ballı tort olacaq. Çox ləzzətli ballı tort olacaq. Həm də asan. Yəni, bu qədər şeylərə baxmayın. Yəni, ərzaqlar da çox deyil əslində. Həm də ki, hazırlamağı da inanın mənə ki, çox asandır. Bir hissəsini keçirdik. İkinci hissəsini keçirdirik. Sadəcə olaraq önəmli olan şeylər nədir? Ardıcılığa diqqət eləyəsiniz. Yəni, işlətdiyiniz ərzaqlara diqqət eləyəsiniz. Yəni, geri qalan sizin əlinizin, necə deyərlər, əziyyəti olacaq. Daha sonra çox ləzzətli bir ballı tort ortaya çıxardacaq, uza əminəm.
Artık bununla da bir işimiz kalmadı. Güzel bir şekilde unu eleyden geçirdik. Gördüğünüz kadarıyla sıra geldi çattı bizim miksere. Yerleştiririk miksere kabımızı ve bu karışımı da içine elave edirik. Bütün karışımlarımızı, unumuzu ve karıştırdığımız şeker tozunu, yumurtanı, balı, kereyağını ve sodanı elave edirik bizim kabımıza ve yavaş yavaş işe salırıq. Tabii ki de duzsuz xəmir olmaz. Bir çimdik de duz elave edirəm xəmirimizə ki lezzetli olsun. Yavaş yavaş karıştıra. Burada 3 yemek kaşığı qaymaq var. Yani xama da istifadə edə bilərsiniz, qatıq da istifadə edə bilərsiniz. Əlinizin altında ne varsa ondan istifadə edə bilərsiniz. Mən qaymaqdan istifadə edirəm. Tam olarak 3 yemek kaşığı burada qaymaq var. Artık xəmir güzel bir şekilde karıştı mikserde, yani ele yapışmayan bir xəmir oldu. Bununla bir işimiz kalmadı. Sadece olarak un lazımdı xəmirimizi güzel bir şekilde istediğimiz kimi yaymak için. Gördüğünüz kadarıyla yumuşak, güzel bir xəmir oldu. Xəmiri de güzel bir şekilde uzun sof elədi ve ne indirik? Tabii ki de xəmirimizi güzel bir şekilde bölüyü. Ortadan ilk önce bölürük 2 hisseye, daha sonra göze yarı 12 ədəd eyni hissəyə bölürük. Yəni 12 dənə kündə eləyəcəyik. Hər bir kündəni 2 yerə böldüm. Ondan sonra hər bir kündəni 3 yerə bu şəkildə bölürəm. ...12 ədəd kündəni gözəl bir şəkildə yuvarlayırıq. Kündəliyirik təbii ki də. Və yığırıq bir dənə padnosa. Bilirsiniz ki, xəmir həmişə dinlənməlidir. Yəni bir balaca dincəlsin. Yani göz yarı elədim, tabii ki de ölçmedim. Yani ölçü istifadə eləməyi çok da sevmirəm. Yani göz yarı daha güzel olur. Ama eğer ki siz həssassınızsa bu işlerde, tabii ki de ölçüyle de eləyə bilərsiniz. Mən göz yarı gördüyümüz kadarıyla eyni yuvarlaqlar alınır. Hemen hemen. Ona göre de hiç öz-özə əziyyət verməyə ehtiyacı yoxdur. Daha sonra bütün bu kündələr onsuz da yayılacak güzel bir şekilde ve sobada pişiriləcək. Bizə yeni qoşulan tamaşaçılar her halda sual yarana bilər ki, biz bu dəqiqə nə hazırlayırıq, Ramişev bu dəqiqə əlində nə yuvarlayır? Təbii ki də ballı tort hazırlayırıq, gözəl kündələr yuvarlayırıq. Mənlə reseptini çox istədiyiniz ballı tort. Təbii ki də üzərini bağlayırıq 12 ədəd kündənin. Bir kənara qoyuruq, bizi burada hələlik gözləsin. Ona kadar da onlar orada bir 15-20 dakika gözleyene kadar biz tabii ki de tortun kremini hazırlayacağız. Yine de böyle bir kab lazımdı. Böyle bir kabın altını açıram. Orta alovda. Orada gözleyene kadar biz onun içine hazırlayaq. 2 adet yumurta. 6'ın çok yavaş kodda açtım. Niye göre? Çünkü yani yumurtalarımız pişmesin tabii ki. Şeker tozu əlavə edirəm yumurtalarımıza. Burada təxminən stəkan yarım şeker tozu var. Güzel bir şekilde mikserlə şeker tozunu karıştırırıq. Yani bunu qırağda da əslində karıştıra bilərsiniz. Biz sadəcə olaraq bütün şeyleri, yani ərzaqları ocağın üstünde bişirəcəyik deyə əvvəlcədən çok az alovda ocaqda bunu hazırlayıram ki bütün ərzaqlar güzel bir şekilde bir-birinə karışsın. Burada 3 təpələmə yemək qaşığı nişasta var. Bunu da əlavə edirəm bizim qarışımıza ki, yavaş yavaş hamısı bir-birinə qarışsın. Yenə də hər zamanki kimi çox az, yəni bir çimdik, böyük bir çimdik duz yavaş yavaş qarışdırdı. Bütün ərzaqlar bir-birinə qarışdı, yəni nişasta qarışdı yumurtaya və şəkər tozuna. Bir balaca şəkər vanil əlavə edirəm buna. Bir paket tam olarak yeterlidir. Bütün quru ərzaqları yumurtayla karıştırdık. Ve sıra geldi çatdı bunun yavaş yavaş altını açmaqda. Ve tabii ki de 4 stekan süd var burada. Südü yavaş yavaş bizim qabımıza əlavə eləməkdə.
Mən yemi iksirden karıştırıram. Yani isti olmağına bakmayarak çok isti değil bura. Yani qazanın içindeki temperatur o kadar da isti değil. Yani topuq-topuq yuvarlaqlar kalmasın içinde. Yani mikser mənə bunda köməkliyi göstərir. En düşük dərəcədə ben bunu karıştırıram. Gözəl bir şekilde ki bizim kremimiz çok gözəl alınsın. Artık mikserle bir işimiz kalmadı. Gözəl bir şekilde karıştırdık. Artık spatula ile yavaş yavaş dibden karıştıra bilərik. Çünkü yavaş yavaş isti yuxarı doğru kalkır ve bizim kremimiz katlaşmaya başlayır. Önemli olan altı yapışmasın. Gözel bir şekilde karışsın. Bəli, əziz dostlar, artık 2 ədəd yumurtanı, stəkan yarım şəkər tozu, 1 paket vanilin, 3 ədəd təpələmə dolu yemək qaşığı nişasta və təbii ki də 3 stəkan, yəni ölçülü stəkanda, 200 mg'lık stəkanda süd. Bunu gözəl bir şəkildə tələsmədən ilk öncə çırptıq, ondan sonra bişirdik. Gördüyünüz qədəriylə belə bir bişmiş krem alındı. Artıq altını bağlaya bilərik. Yəni səbirli olun biraz, 15-20 dəqiqə bunun bişməsi lazımdır. Yəni bişirdikdən sonra da yəni yavaş-yavaş qəşəngcə qarışdırın ki, içində balaca-balaca toplar əmələ gəlməsin. Ləzzətli bir krem olsun əlinizdə. 100 gram kərəyağ var. Bunu da əlavə edirəm bizim isti kremin içinə. Və öz istisində kərəyağı əriyəcək, həm gözəl parlaqlıq verəcək, həm də ki gözəl bir dad verəcək bizim kremimizə. Gözəl bir şəkildə qarışdırırıq. Qarışdırmağa dayanmırsınız ki, kremin içinə kərəyağı gözəl bir şəkildə hopsun. Yəni hər şey bir-birinin içinə girsin. Gördüyünüz qədərilə kərəyağı kremin istisindən başlayır əriməyə və gözəl bir şəkildə kremə qarışır. Bilirsiniz ki, ümumiyyətlə bizim şirinyatlar fərqlidir. Yəni Türkiyədə yaşadığımı bilirsiniz, İstanbulda yaşadığımı bilirsiniz. Yəni burada sadəcə olaraq Sovet məkanlarında iş, yəni qabaq o keçmiş Sovet məkanlarında olan ölkələrdə bilirsiniz ki, Qazaxıstan, Özbekistan, Tacikistan, Azərbaycan kimi ölkələr eləyirlər yəni keçmiş o Sovet pastalarını. Yəni o vaxtdan da qalan bizə, yəni Medavik olsun, yəni ballı tort olsun və yaxud da Napoleon kimi tortlar olsun. Hansı ki bizim damağı dadımıza uyğundur və biz burada onları tez-tez eləyirik. Qonaqlara doğrudan da, yəni bizə gələn qonaqlarımız və yaxud da yəni bunu hələ də dadmayan qonaqların çox xoşuna gəlir. Dəyişik ləzzətli, dəyişik dadlı. Çox bəyənirlər. Ona görə də bilirəm ki, bizim ağız damağı dadımıza həm uyğundur, həm də ki hazırlamağı çox sevirik. Yəni düzdür, bir balaca əziyyətlidir. Yəni qat-qat hazırla, bir balaca oynayırsan üzərində, amma doğrudan da ən son, yəni gördüyümüz o sonuç doğrudan da ona dəyər. Kremi də qoyuruq burada qəşəngcə soyuyana qədər. Artıq xəmirimiz də dinləndi. Xəmirimizi aça bilərik. Götürürük kündələrimizi. Təbii ki də bunu unutmuruq. Bunu sərpişdirərək gözəl bir şəkildə kündələrimizi açırıq. Güzel bir şekilde xəmirimizi açandan sonra, yani yırtılsa da qorxmayın, keçirdirik bizim padnosumuzun üzərinə. Daha sonra yuvarlaq kəsəcəyik. Padnosu qoyuruq önümüzə. Bir çəngəl vasitəsilə deşiklər açırıq ki xəmirimiz şişməsin. İncə yaydığımız xəmiri 180 dərəcə isinmiş sobanın içinə 2-3 dəqiqəli göndəririk. Yəni biz o birisi xəmirləri yayana qədər bu xəmirimiz hazır olacaq və sobadan çıxacaq təbii ki. Yəni bir-bir bütün xəmirləri eyni işləmlə sobada bişiririk.
Bəli əziz dostlar, artıq 11 dənə qatımızı dediyim kimi elədik. Hamısını açdıq gözəl bir şəkildə yuvarlaq. Daha sonra sobada 180 dərəcədə 2-3 dəqiqə hərəsini qızartdıq. Yəni tam olaraq bir bağlıca rəngini dəyişdirənə qədər. Ondan sonra çıxartdı sobadan. Sonuncu qatımız qaldı. Sonuncu qatı da eyni şəkildə, yəni baxmayın ki şəkilsizdir. Hamısını onsuz da biz qabla açacağıq. Qırağlarında daha sonra üzəri üçün istifadə eləyəcəyik. Qatları çox incə elədim, çox gözəl elədim qatları. Yəni inanılmaz gözəl, incə və çox yumuşaq bir ballı kek olacaq. Və artıq sonuncu qatımız da hazırdır. Onu da gözəl bir şəkildə taxtamızdan qopardırıq. Yəni qorxmayın, belə bir xətalar ola bilər. Dediyim kimi xəmirimiz gözəldir. Tortumuz da inanılmaz yumuşaq və gözəl olacaq. Bunu da çəngəllə yenə də kaotik bir şəkildə deşirik ki, şişməsin. Və ən son qatımızı da göndəririk sobaya. 2-3 dəqiqədə sonuncu qatımız da hazır olsun. Buna qədər də hazır elədiyimiz qat orada bişənə qədər biz düzəldək, kəsək, gözəl midaviqimizi artıq hazırlayaq. Yəni gördüyünüz qədər ilə belə bir qab götürdüm, yəni kəsmək üçün rahat olsun. Bir ədəd balaca bıçaq götürürəm və kənarlarını bu şəkildə kəsirəm qabın hizasında. Gördüyünüz qədər ilə belə bir yuvarlaq alınır. Kənarları təbii ki də atmırıq. Kənarları biz istifadə edəcəyik qıraqlarına, yəni üstünə qıraqlarını bağlamaq üçün istifadə edəcəyik. Qoyuruq bir kənara və o birisi də qatları eyni işləmlə, eyni qaydada, düzgün bir şəkildə kəsirik. Bilirəm ki, yəni medavikin dadını bilməyən yoxdur. Yəni bizi izləyənlər hər halda hamısı bilir medavikin dadını. Yəni görürsünüz ki, bir balaca əziyyətlidir, daha öncədən də dediyim kimi. Bir balaca əziyyətli şirniyyatdır, əziyyətli tortdur. Amma bilirsiniz ki, bunun sonu əziyyətinə doğrudan da dəyər. Çünki doğrudan da ləzzəti inanılmaz gözəldir. Yəni hər bir kəs də evində zamanınız varsa, yəni mətbəxtdə keçirmək istəyirsinizsə, həmişə də dediyim bir şey var ki, mətbəxtdə zaman keçirdin. Yəni ailə ilə olsun, övladlarınızla olsun, yəni onlara verin, onlar eləsinlər, hazırlasınlar. Yəni inanılmaz zövq vericidir. Əlbəttə ki, sobadakı olan parçanı da unutmuruq. Onun da tam zamanı gəldi, onu da çıxardım sobadan. Qoyun bir balaca kənarda soyusun. Ona qədər də o birisi kündələrimizi kəsməyə davam edəyik. Artıq sonuncu qatımızı da kəsirik. Gördüyünüz qədər ilə sobanı da mən söndürmədim. Niyə görə söndürmədim? Çünki bu artıq qalıq yerləri toplayıram yenə də sinin üzərinə. Qurumalıdır bunlar sobada. Bunları qırıram gözəl bir şəkildə. Daha sonra rondodan çəkəcəyik bunları. Ona görə də ona hazırlıq eləmək üçün qəşəngcana bunu bir bağlacada qurutmaq lazımdır ki, bir bağlacada rəng dəyişdirsin. Qırıntılar da 180 dərəcədə orada quruyana qədər biz təbii ki də midavikimizi, yəni balı tortumuzu yığmağa başlayaq. Bunun üçün də mənə təbii ki qab lazımdır. Belə bir qab götürəcəm, birbaşa bunun içinə yığacam və servisini də bu qabda eləyəcəm. Kremimiz də artıq soyudu. Hazırdır. Bir balaca yüngül qabın altını kremlayıram ki, bizim korjumuz qaçmasın. Yəni hazırladığımız atdıq qaçmasın. Yerləşdirirəm bunun içinə, tam ortasına və gözəl bir şəkildə kremlayırıq.
artık sonuncu katımızı da tortumuzun üzerine koyduk. Ve üzerine de bol bol krema eleyip kenarlarını da kremlayırıq. Ve demek olar ki ballı tortumuzu bitiririk. Ümumiyyətlə bilirsiniz ki biz evde tort hazırlayanda, yani bir gün önceden hazırlamaq daha güzeldi. Çünkü niye göre krem bütün bu ballı tortun içine hopmalıdır. Yani bazen şerbetlə de eləyə bilərsən, ballı şerbet hazırlayıp da hopdura bilərsiniz. Ama bal yeterince kadar koyduğum için hiç şerbet hazırlamadım. Güzel bir şekilde kremi bu şekil götürürsünüz ve kenarlarını kremlayırsınız. Onsuz da kenarlara çıkan krem parçaları var. Onlar da güzel bir şekilde kömükçi spatula vasitəsiyle düzeldirsiniz. Willer Oyunbox'un Labul qabları benzersiz bir dizayn ile birleştirilmiş funksiyonallıq. Labul kolleksiyasının her bir məhsulu masanızın yalnız güzelliği değil, hem de mühteşem bir daxili dizayn xüsusiyyətine sahip olmasını təmin edir. Mükemmel süfrə dizaynı ile qonaqlarınızı heyran edin. Elə indi Instagram'a daxil olun, Willer Oyunbox Baku sayfasını ziyaret edip, bu veya diğer brendlerin məhsullarını etraflıca inceləyə bilərsiniz. Artık tortumuz da hazırdı. Tortun qırıntılarını da güzel bir şekilde bakın, qurutdu. Görürsünüz necə dağılır. Yani bu şekilde dağılsın deyə ki blender rahat rahat onu, yani rondo rahat rahat onu çeke bilsin. Yerleştiririk bizim rondomuza, xırdalayaraq ki bunun tozunu elde edəcəyik. Artıqları qalsa inanın ki bu xəmir çok dadlıdır. Tabii ki de uşaqlara da verə bilərsiniz. Yani özünüz de çayla da içə bilərsiniz. Yani çok ləzzətlidir. Mənə hələlik bu qədəri yeterlidir. Yerleştirdiyi güzel bir şekilde üzerine bağlayırıq ve yavaş yavaş çekmeye başlayırıq. Ballı tortun hazırlamasında benim bir nömrəli köməkçim Bosch'un 1000 wattlıq Maxomix blenderdir. İstifadəsi çok asan. 12 mərhələli tənzimləmə sistemi ve çeşitli başlıqların olması işlemek için geniş imkanlar yaradır. Ayrıca Bosch bu blenderin motoruna 5 illik zamanet verir. Güzel bir şekilde toz elde elədik. Bıçağı buradan alırıq ve yavaş yavaş tozu serpiştiririk ballı piroğun üzerine, yani ballı tortunun üzerine. Artık ballı tortumuz hazırdır. Qoyaq bir balıcı kənarda bizi gözləsin. Biz de keçək təbii ki de badımcan, pomidor, biber dolmasının hazırlığına. Onun için dolmanın qıyması için mənə ət lazımdır, soğan lazımdır. İkisini de qoyuram yanıma. Tava lazımdır təbii ki de. Tavan altını gür açıram. Biraz bitki yağı tavamıza boşaltdıq. Gözəl bir şekilde tavamız isinsin. Biz ne inirik? Tabii ki de onun kıymasına bize göğerti lazım olacak. Göğertiden reyhandı, bir balca da şüüddü. Yani ben bunları götürdüm ki şüüdün ve reyhanın dadını sevdiğim için elbette ki siz keşniş de vurabilirsiniz. Tam olarak sizin zövgünüze bağlıdır. Şüüd çok eləmeyeceğim. Esas reyhan bilirsiniz ki yani pomidor, badımcan, biber dolmasının olmazsa olmazlarındandır. Biraz bol reyhan eləyeceğim. Bu kadar reyhan mənə tam olarak hələlik yeterlidir. Doğrayırsınız güzel bir şekilde xırda xırda şüüdlə reyhanınızı. Yani çok da xırda olmasın, bir balıcı iri doğrayabilirsiniz. Çünkü niye göre daha sonra qıymanın içinde o qəşəng ətirlər, dadlar gələ bilsin. Yani bilirsiniz ki, mən saplağı ilə bir yerde istifadə eləməyi, göğertleri sevirəm. Təbii ki de saplağı çok sert olmasa, bütün vitaminler ve orada xeyri
maddeler yani saplarında çok var. Onun için atmayın. Yani size de tövsiyem atmayın. Yemeklere de istifade edin. Burada dediğim gibi kuzu kıymasıyla mal etinin kıymasını karıştırdım. Təxminən 1 kilo, 1 kilo 100 gram var. Yani yarı yarıya karıştırdım. Yarısı kuzu kıyması. Çünkü yağlı olsun istedim, güzel olsun istedim. Tavamıza bırakıram qəşəncənə. Burada kıymamız güzel bir şekilde pişmeye başlasın. Xırda badımcanlardan seçtim. Esas odur ki, badımcanlarınız xırda olsun. Mən üst tərəfini kəsmirəm. Ortadan çərtirəm badımcanları. Gözəl bir şəkildə. Bu şəkildə aralayıram. Bunun üçün mənə duz lazımdır. Bilirsiniz ki, badımcanların acılığını çıxartmaq üçün. Yəni, qabaq dədə-babalar bunu daşın altına qoyardı. Biz də gözəl bir şəkildə araladıq, sıxdıq. Bol-bol duzladım. Daha sonra suyun içinə qoyacaq ki, qəşəkcənə acılığı çıxsın. Həm də canına o duzu çəksin. Yəni, mən ümumiyyətlə iki cür eləyirəm. Yəni, bəzi insanlar da hər halda həm pörtürlər, həm qızardılar. Yəni, qızarmış badımcanı daha çox sevdiyim üçün, yəni, dolma üçün badımcanı qızartsaz daha məsləhətdir. Amma ki, əgər ki, evinizdə hava çəkən yaxşı deyilsə, yəni, vıçişka yaxşı deyilsə, təbii ki, də evi iyləndirməyə ehtiyac yoxdur. Elə pörtsəz daha məsləhətdir. Çünki badımcan yağda qızarınca bilirsiniz ki, qəşəncənə iylər çıxır, yəni yağ çıxır. Çox bol çıxır, ona görə də sizə məsləhətim odur ki, pörtəsiz. Bilirsiniz ki, badımcandır, kartofdur, bunlar hamısı duzu çox sevən ərzaqlardır. Ona görə su da əlavə eləyirik və qoyuruq bir balaca kənarda qıymamız hazır olana qədər, biz pomidoru, biberi hazır eləyənə qədər biraz kənarda dursun. Taxta qaşıqla təbii ki də qıymanı qarışdırmağı unutmuruq. Gözəl bir şəkildə rəng dəyişdirməyə başladı. Soğanı qarışdırmağın tam olaraq zamanıdır. Burada bir baş öncədən doğranmış soğan var. Xırda-xırda doğradım soğanları. Gözəl bir şəkildə qıymamıza qarışdırıram. Qıyma da soğanla bir yerdə gözəl bir şəkildə burada qovrulsun. Biz ona qədər də işlərimizi davam eləyək. Pomidorlar götürdük, qəşəkcənə görürsünüz ki, saplağı da üzərindədir. Yəni, heç saplağlarını da çıxartmayacağım, yəni kəsməyəcəm. Yəni, onun saplağında inanılmaz ətir var, yəni onları da istifadə eləməyə sizə məsləhət görürəm. Daha sonra onsuz da yeməyin içindən çıxardacaqsınız. Yəni, alt tərəfini istifadə eləyəcəm. Gördüyünüz qədəriyle tam olaraq deyil, bu şəkildə çərtirik bütün pomidorlarımızı. Daha sonra qaşıqla içini çıxardacaq. Yəni tərs tərəfdən niyə eləyirəm? Tərs tərəfdən eləyin çalışın. Niyə görə? Çünki yəni bu tərəfdən eləsəz pomidorlarınız dağılacaq. Yəni dağılmasını istəmirsinizsə əgər tərs tərəfdən açın. O zaman dolmanız düz duracaq, qəşəng duracaq. Bir qaşıq götürürsüz. Belə bir yemək qaşığı, belə bir qab götürürsüz. Və yavaş-yavaş pomidorun içini çıxarda-çıxarda qabın içinə boşaldırıq. Qıymayı qarışdırmağa, yəni ətimizi qarışdırmağa unutmuruq. Duz istiotunu da əlavə eləməyə təbii ki də unutmuruq. Yəni ətin dadı duzu istiotudur. Duzun istiotunu vurduq. Təbii ki də sarı kök olmazsa olmazlarındandır bu yeməyin. Onu da bir dolu yemək qaşığı əlavə edirəm bura ki dadı gözəl olsun. Əla bir dolma hazırlayacağıq. Dadı inanılmaz gözəl olacaq. Yəni, ədviyyatı vuran kimi dərhal dadlar dəyişməyə başlayır. İndi göğərtini də vuracaq, o da öz ətrini salacaq ətə. Buna qədər də biz başlayaq biberlərin hazırlamasına. Biberləri də eyni qaydada üstünü tam olaraq da aça bilərsiniz. Qoparda da bilərsiniz. Yəni, bu tam olaraq, yenə dediyim kimi, sizin zövqünüzə bağlıdır. Yəni, bunun içini çıxardırsınız. Yəni, qapağı qalsa daha gözəl olacaq. Bu şəkildə biberləri təmizləyirik. Thank you.
Karabiberimizi de qəşəycənə tuzumuzu əlavə elədik. Qarışdıraq və yenə də dadına baxaq görək necədir. Artıq duzu istiyordu, istədiyim kimi oldu. İçi hazırdır. Çəkim kənara. İkinci taba götürürəm. Badımcanlarımız, pomidorlarımız, biberimiz qəşəncənə hazırladıq. Sadəcə olaraq qaldı badımcanları gözəl bir şəkildə qovurmaq. Yəni yağın içində suyunu sıxıram ki, bütün acılığı çıxsın. Qabaq dədə babalarımız bunları daşın arasına qoyardı. Yəni ki, qəşəncənə duzdan o acılıq çıxardı. Biz də bunu əllə eləyək ki, badımcanların bütün acılığı gördüyünüz qədərilə tünd suyla çıxır. Yəni Sırdağı hələ də, yəni Lənkəran cənub zonasında bu cür eləyirlər. Yəni badımcanları qoyurlar daşların arasına bütün onun acılığı çıxsın deyə. Bu su burada qalsın. Daha sonra biz onu istifadə eləyəcəyik. Artıq tavamız isinməyə başladı. Bitki yağı əlavə eləyirik. Bol şəkildə bitki yağı. Yəni dediyim kimi, həm pörtə bilərsiniz badımcanları, həm qızarda bilərsiniz. Mən qızarmasını daha çox sevdiyim üçün, yəni badımcanlar o cür daha dadlı olur, daha ləzzətli olur. Onun üçün mən qızardacağam bizim badımcanları. Badımcanlarımız burada qovrulana qədər biz də dediyim kimi suyu atmadıq. İsti qəlyan altı üçün badımcanlarımızı biraz uzun götürdük təbii ki. Onlar üçün badımcanlarımızı doğrayaq. 2 ədəd badımcan götürdük. Çox asan bir qəlyan altı olacaq. Sadəcə olaraq badımcanları qovuracağıq kərə yağında, qəşəncənə duzlayacağıq təbii ki də. Biraz mayonez, şüt və isti qəlyan altımız hazır olacaq. Yəni bu şəkildə uzun sov, çox da incə olmayan, biraz qalın badımcanlarımızı doğrayıram dilim dilim. Qəşəncənə duzlu suyun içinə yenə də batırırıq ki, bütün acılığı çıxsın. Artıq badımcanlarımız da hazırdır. Qəşəncənə pörtlü gördüyümüz qədəri bir balıcı yumuşaldı. Tam olaraq pişirmədim. Çünki niyə görə daha sonra tavada da pişirəcəyik. Qoyuram bir kənara ki, əlimizlə içini doldurana qədər bunlar biraz burada soyusun. Biz də buna qədər nə edirik? Təbii ki də tavanı ocağımıza qoyuruq ki, isinsin. Altını açıram. Kərə yağı əlavə edirəm. Burada təxminən 2 dolu yemək qaşığı kərə yağı var. Bunu əlavə edirəm. Təbii ki, kərə yağı dolmada çox ləzzətli olacaq. Yəni dolma kərə yağının içində inanılmaz gözəl olacaq. Bir balaca da bitki yağı əlavə edirəm ki, kərə yağımız yanmasın. Yavaş xotda, orada yavaş-yavaş kərə yağı əriyənə qədər biz iç dolğusunu bizim dolmaların içinə artıq doldura bilərik. Əziz dostlar, artıq dolmamız hazırdır. Yəni,
Gözel istediğim kimi içli olduğu yanı duzu istiyotu yerinde bir balaca da üzerinden duz deyim. İçine hiç duz deyip istiyotlamadım çünkü yani içli çok güzel duzladım istiyotladım. Ona göre sadece üzerinden duz deyip istiyotlayacağım. Ve kalık pomidorları da üzerine boşaltacağım bizim kabımızın. Ki onsuz da tərəvəzlər de öz suyunu bırakacak. Hatta artık suyunu bırakıp biberler de öz suyunu bırakacak. Heç su əlavə eləmədən üzerini bağlayayım. Ve təxminən 45 dəqiqə one hotda bunlar burada pişəcək. Həm ballı tortun kremi, həm də dolmanın hazırlamasında mənə Boşun Flame Select ocağı kömək etdi. Əvvəllər bişirmə səviyyəsini göz qararı ilə ölçə bilirdik. Amma indi Boşun 9 tənzimləmə bilən və etibarlı güc səviyyəsi ilə mükəmməl bişirmə nəticələri əldə edə bilərsiniz. Alovun yüksəkliyini belə yoxlamağa ehtiyac qalmır. Mənim mətbəximdə gördüyünüz bütün Boş məhsullarını markanın rəsmi distributoru olan Kontakt Home-dan əldə edə bilərsiniz. Elə indi Kontakt Us saytına daxil olun ya da ən yaxın Kontakt Home mağazasını ziyaret edin. Kontakt sevindirir. Bəli əziz dostlar, ballı tortu hazırladı, bizi gözləyin. Dolmalar burada pişir, sadəcə olaraq qaldı istiqəlyan altını hazırlayıb süfrəni düzməyə. Bəli əziz dostlar, gəldik bugünkü verilişimizin sonuna. Bu da o deməkdir ki, süfrəmiz artıq hazırdır. Mən də bu gözəl yeməklərin bir-bir dadına baxım. Və təbii ki də ilk öncə başlayıram istiqəlyan altı badımcandan. Yəni mayonezi özüm hazırladım. Yəni gördüyünüz kimi çox asan hazırlandı. Yəni ev tərzi mayonezi, yəni neçə dəfələrlə verilişlərdə mən sizə necə hazırlamağını göstərmişəm. Sadəcə olaraq o mayonezə bir az sarımsaq qarışdırdıq, lay-lay badımcanları qovurduq, yəni qızartdıq. Həm kərə yağında, həm bitki yağında, ondan sonra lay-lay düzdü, arasında da mayonezdan sarımsaq, bir də ki, şüyüd. Gözəl bir şəkildə qat-qat elədik və inanın mənə ki, çox ləzzətlidir. Tam olaraq yayın malıdır. Yəni, yanında da qatıq ola bilər. Yəni, bu isti qəlyanat olsun, başqa da heç bir şey, inanın ki, ehtiyac yoxdur. O qədər ləzzətlidir. Hazırlayın və görəcəksiniz ki, nə qədər də doğru deyirdim. Təbii ki də sıra gəldi çatdı hər kəsin evdə hazırladığı, yəni dadını da çox gözəl bildiyi üç bacı dolması, yəni pomidor, badımcan, biber dolmasına. Hər kəs onu fərqli cür hazırlayır. Mən də öz üslubumda sizə hazırlama qaydasını göstərdim. Kimsə hazırlaya bilmirsə, baxıb resepti öyrənə bilərsiniz. Təbii ki də çox ləzzətli görsənir.
Baxaq görək dadı necədir. Görürsünüz nə qədər badımcan yumuşaq olub. Uşaqlıqdan bu üçünün içindən ən çox sevdiyim həmişə pomidor olub. Yəni, anam həmişə 2 dənə, 3 dənə pomidor hazırlayardı. Badımcan və biberi heç vaxtı yeməzdim. Amma indi üçünü də sevirəm. Yəni, üçünün fərqli-fərqli ləzzətli var. Doğrudan da çox ləzzətlidir. Biberin də mütləq dadına baxacağım. Yəni, görürsün nə qədər yumuşaq oldu. Yəni, pişirmə qaydasını da mən sizə göstərdim. Çox ləzzətlidir. Daha sonra mütləq mən bunu bitirəcəm. Və keçid alıram bizim ballı tortumuza. Hansı ki, siz məndən hazırlamağını çox istəyirdiniz. Yəni, sizi inandırım ki, çox asandır. Yəni, evdə hazırlaya bilərsiniz. Bir balaca uğraşdırıcıdır. Yəni, nə mənada? Biraz çox iş görürsünüz. Amma evdə olan ərzaqlarla rahat-rahat hazırlaya bilərsiniz. Biraz uzun zaman çəkəcək. Amma ki, inanın mənə nəticəsinə dəyər. Yum-yumuşaq olacaq. Baxın, görün nə qədər yumuşaqdır. Yəni, hələ bu yarım gün belə qalmayıb yəni. Siz hazırlasaz bugündən, yəni ərtəsi günü yesəz, inanın mənə daha da yumuşaq olacaq. Doğrudan da 100% inanın mənə ki, bu əziyyətə və əməyə bu ballı tort dəyər. Bu və ya öncəki verilişləri və reseptləri qaçıranlar YouTube kanalından mütləq təkrarını izləyin və mənə dəstək olaraq kanalıma abunə olun. Yeməklərlə bağlı suallarınız olsa, çəkinmədən mənə Instagram və ya YouTube-dan yazıb soruşa bilərsiniz. Bilin ki, sizdən gələn sualları şəxsən oxuyub, tək-tək cavablandırıram. Yenə də sizlərə gönüldən təşəkkür edir, gələn həftəyə dək sağollaşıram. Uca Allah sizləri qorusun, ruzu bərəkətiniz bol olsun. Verilişin baş sponsoru Boş'un Azerbaycan'daki resmi distribütörü Kontakt.com. Verilişin sponsoru Villeroy & Boch mağazası.